Salamlar, hamınızı xoş gördük. Bu gün biz botlar haqqında danışırıq, çünki biz IT Azərbaycan şirkəti ilə birlikdə Python təlimi keçirik və bu Python təliminin birinci modulunun belə deyək, sonlarına doğru artıq müdavimlər bot hazırlaya bilirlər. Sadəcə burada iki məsələ var. Birincisi, necə botlar hazırlaya biləcəklər haqqında ideyalar biraz kasatdı. Yəni kodları öyrənirlər, amma Necə botlar hazırlaya biləcəklərini e, fantaziya eləyə bilmirlər. Necə deyirlər? Bu birinci məsələ. İkincisi də bot dediyimiz zaman Azərbaycan istifadəçilərində o qədər də aydın bir təsəvvür formalaşmır ki, yəni bot nədir? Bu problemləri həll etmək üçün mən sizə bu gün 4 fərqli botu göstərəcəm. Bu botu biz təlimlər ərzində yığmışıq, həsiyyətlə gətirmişik. Hər biri bir-birindən maraqlıdır, lakin botların kod hissələrini sizə göstərməyəcəm. Ona görə mobildənəm. Təbii ki, botların kod hissələrini öyrənmək üçün siz təlimlərə qoşulmalısınız, o, çünki uzun bir prosedurdur, yəni 1 aylıq təlim paketidir. Həmin təlim paketini bitirəndən sonra yalnız siz bu botları yığa bilərsiniz. Gəlin başlayaq, ilk öncə sadə bir botdan başlayaq. Botumuzun adı Hərif Say botdur. Hərif Say bota keçmək üçün sadəcə sabahca Hərf, deməli, Say bot yazırsız. Elif say bot budur. Bu botun işi burada yazdığı kimi bu bot ona göndərilən ifadə və cümlələrin sait və samit hərflərinin sayını tapır və sizə göndərir. Bot haqqında məlumat bölməsinə keçəndə burdan e, mənim özümün YouTube kanalına baxa bilərsiniz. Geri gəldik, restart dedik bota çünki bir dəfə artıq istifadə etmişəm bu botu. Restart Bu daxil edilən ifadədəki sait və samit hərflərin sayını təyin edəcək ifadə daxil edim. Məsələn, gəlin sadə bir ifadə daxil edək. Yazaq ki, salam Azərbaycan. Böyük hərflə də yazaq, görək çaşdıra bilərikmi? Azərbaycan. Bu şəkildə. Deyər salam Azərbaycan ifadəsində 6 sait və 9 samit var. Yəni saitlər sayaq. A, a 2 dənə burada. 3 4 5 6. Doğrudan da 6-dır, qalanda ki samitdir bunda isə saya bilərsiniz. Gəlin indi biraz da çaşdıraq. Məsəl üçün belə deyək də, dırnaq falı da qoyaq. Deməli, dediyinə görə e, duyğu işarələrini tanıyırmış. Onlar bizə e, belə deyək də, e, nə dedilər? Aslan deyirdilər. Deyirdilər cümləsinə baxaq. E, və göndərayək Baxın burada sayıb, indi özünüz də saya bilərsiniz. Yəni mən dəflərlə yoxlamışam, duyğu şəirlərini hesaba salmır. Əntəxə yəni, sait və samitləri hesablayır. Bu belə bir bot idi. Maraqlı bir bot. Siz də istəsəniz bu botu burdan daxil olub yoxlaya bilərsiniz. Sabaçka hərfsay botdu. Ə e, belə maraqlı bir iş. Sonra başqa bir botumuz var. İkinci botumuz əslində bundan daha maraqlıdır. İkinci botumuz psixotest botdur. Psixotest bot sizi psixoloji bir testdən keçirdir. Burada yazaq ki, psixo test bot bu şəkildə və psixotest bot çıxdı. Psixotest bot deyir ki, bu bot sizinlə bir psixoloji test keçirəcək. Suallara səmimi cavab versəniz, nəticəniz də doğru olacaq deyir. Və start deyirik. Başladıq. Bu da bir-bir mənə suallar verir və deyir ki, suallara bir-bir toxunub cavab variantlarını A, B, C-ni göndərin. Gəlin birinci suala toxunaq. Sualı verdi. Səhər tezən yuxudan oyandıqda Buna mən indi şərti cavablar atacağam çünki videonun vaxtını uzatmaq istəmirəm. Məsələn, kiçik böyük fərqi yoxdur. Məsələn, buna C atdım, göndərdim. Sizə sual 2-ni gözləyir. Qayıdirsiz yuxarı, buradan sual 2-ni götürürsüz. Sizə sual 2-ni verir. Məsələn, mən də bura B atdım indi. Keyfi cavablar atıram da, yəni ki video tez bitsin. Sual 3-ü götürdüm. Bir dəqiqə. Sual 3-ü götürdüm. O mənə sual 3-ü verdi. Buna da A dedim, məsəl üçün. Göndərdim. Sora sual 4-ü göndərir. Mən seçdim sual 4-ü. Bunu belə eləmişik ki, yəni istədiyiniz sualdan başlaya biləsiniz. Yəni istədiyiniz sualı birinci e, cavablandıra bilərsiz. Bunu da cavablandırdıq. Nəticə oldu bu sual 4-ü oldu. İndi sual 5-ə baxacam mən. Siz istəsəniz təbii ki, istədiyiniz arzuculluqla işləyə bilərsiniz. Sual 5-ə cavabını verdim. İndi sual 6-nı gözləyirəm. Sual 6-da burda. Onu da soruşdu. Buna da məsəl üçün B dedim və göndərdim. İndi result-ı vururam. Görünməyim nəticəm nəymiş? Result. Nəticə: Siz çox cəld və enerjili adamsınız. Bir məməndir. Keyfi cavablara görə belə deyir, yoxsa yox. Siz 11 bal topladınız. Testə yenidən başlamaq üçün start göndərin. Baxın, bu startı vursanız, və salam, ə, test sizin üçün təzədən başlayır. Və bu da belə bir bot idi. Bu botda hazır Ə ondan sonra çox məşhur botumuz, botların kralı, hamınızın tanıdığı, sevdiyi Kimya Termin bot. Onu 3-cü yerə saxlamışam, amma dəyişilib, yəni əvvəlki kimi deyil. Kimya Termin bot. Bir xeyli advanced funksiyalar əlavə olunub. Mən bu botla bir dəfə yazışmışam. Deməli, mənə mesajlar da göndərib. Məsələn, gəlin bu bota yazaq atom. Yazdıq atom. Atı omu. Göndərdik atom nizahını verir. İndi bu bota əlavə nə funksiya qoyulub? Məsələn, əgər bu bota bilmədiyim bir termin yazsam, məsələn, yuxu. Məsələn, yuxu nə olduğu bilmir. Baxın, görün məna yazır ki, yuxu termini nizahını bilmirəm, sahibmə göndərmişəm və sahibi də mənim olduğum üçün avtomatik mənə yuxu onda göndərir. Bu termini ondan kimsə soruşubsa, həmin adamı məna aidisində göndərir ki, bu adam məndən bunu soruşdu və mən buna cavab verə bilmədim. Mən də təbii ki, bunları toplayıram sonradan data əlavə edirəm. Bir də bunun ə, yeni bir funksiyası var. Məsəl üçün qrupda siz nələrsə yaza bilərsiniz də, düzdürmü? Salam, sağol vəs-və. Əgər fərdi mesajdırsa, bu salama termin kimi yanaşır. Yəni onu belə deyək də görür, ona reaksiya verir. Amma əgər qrup mesajıdırsa, yəni qrupun içindədirsə bot belə deyək də chat tipini təyin eləyir və bilir ki, bura məsəl üçün qrupdur. Orda artıq bu reaksiyanı göstərmir. Orda artıq ancaq terminlərə baxır. Yəni belə bir əlavə funksiyası da var. Bunu da öz qruplarınızda görə bilərsiniz. Bu da kimya termin botudur. Burda kimya termin botu. Burdan istifadə edib yararlana bilərsiniz. Bir qrupun üzvü də hal-hazırda sürətli kimya kursunun öz qruplarınıza da bu botu təbii ki, əlavə etmə imkanınız var. Və bizim bu gün üçün nəzərdən keçirməli olduğumuz son botumuz və ən ağır botumuz Summative Result Bot-dur. Bu botu mən liseeyimizin şagirdləri üçün yığmışam. Deməli, botumuzun adı Sum Result Bot. Sum Result Bot. Bu bot çox fantastik bir botdur. Deməli, summative-dən sonra hər sinifdə 20-25 şagird, təsəvvür eləyin ki, paralel siniflər də nəzərə alın. Yəni hardasa 1-300-400 nəfər sizdən cavab gözləyir. Summative nəticəsi Və bu sumativ nəticələrinin hər birini bir-bir atmaq imkanınız təbii ki yoxdur. Excel cədvəllərini atırsınız, uşaqlar bir-birinin nəticələrinə baxırlar və bunun üçün də bir gözəl bot lazımdı. Botun işi sonsu sumativ nəticələrini elan etməkdir. Nəticənizi əldə etmək üçün şagird kodunuzu bilməlisiniz. Şagird kodları var uşaqların. Və burada yenə təsviri hissəsi var. Buradan da Vəli müəllimin sumativ nəticə elan edən botuna xoş gəlmisiniz. Şagird kodunuzu öyrənmək üçün WhatsApp qrupumuza yazın yazmışıq. Start dedik. Bot başladı və deyir ki, bu bot daxil etdiyiniz şagird koduna uyğun smativ balınızı qaytarır. Öncə sinifinizi seçin. Məsəl üçün deyək, 7A-dan bir nəfər. Şagird kodu, məsəl üçün birinci adam, orada deməli 901 kodu ilə bir nəfəri çağıraq. Bəli, deyir ki, hörmətli Ağayevəli, elə bilir ki, Ağayevəlidir. Siz son smativdən 35 bal toplamısınız. Yaman azıb Bu keçənki summative nəticələri də atmışam bura. İndi hansı summative-dən yığıb bilmirəm. Başqa nəticəyə baxmaq üçün e, sinif seçin və ya starta toxunun. Məsələn mən yaxında deyə starta toxunuram. Başqa sinif seçin. Məsəl üçün 7A-dan bir nəfərin nəticəsinə baxacam. Məsəl üçün 7A-dan başqa bir nəticə olaraq e, 9-la başlayırdılar olar. 916-nın nəticəsinə bir baxaq. Aha. Rəzamov Kənan imiş. Siz sonsuz motivdən 70 bal toplamısınız deyir. İndi burada bir məsələ var. Məsələn, uşaqlar jukli edib bir-birilərinə də ballarını baxmaq istəyirlər. Məsəl üçün. Burada nə olur? Deməli, start. Uşaq deyir ki, gedin bir görüm 8 adlı uşaqların nə alıb. Təxmini şifr kodunu bilir. Məsələn, bilir ki, 301 orada kimə uyğun gəlir. Amma bot sizə onun nəticəsini verirmi? Təbii ki, yox. Çünki botu mən yığmışam. Belə. Bu günlük bu qədər. Bu botların hər birini biz təlim qruplarımız ərzində yığırıq. Təlimin linki aşağı hissədədir. İstəsəniz siz də qoşulub faydalanıla bilərsiniz. Təbii ki, bu bizim əlimizdə olan botların bir qismidir. Çünki bizim əlimizdə çoxlu sayda botlar var. İndi gələn videolarda çalışacağam digər botlardan, belə deyək, bəzəri haqqında videolar hazırlayım. Birisiz problem oldu ki, botların kodları var, amma botların Telegram profilləri yoxdur. O profilləri yaratmaq biraz vaxt aparır. Ona görə də vaxtım e, olduqca yeni botlar yaradıb sizə təqdim edəcəm. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.